Salam əziz şagirdlər, hörmətli Binokl kanalının izləyiciləri. Bugünkü videomda atom növü və fizikasına aid səhifə 243-dən qalan testlərin izahını təqdim edəcəm. 53 nömrəli test tapşırığına baxaq. İki müxtəlif elementin radioaktiv nüvələrinin sayının zamana asılıq qrafiki verilmişdir. Elementlərin yarımkeçilmə periodlarının nisbətini müəyyən edindir. Bunu biz n = n0 * 2^- ə e, kiçik T böyünsün böyük T düsturunu hər bir element üçün tətbiq etməklə onların yarımçırma periodlarını taparaq nisbətni hesablay bilərik. Amma daha qısa üsulla yarımçırma periodu nə deməkdir? İlkin götürülmüş elementlərin e, nüvələrinin e, yarısının parçalanmaya məruz qaldığı müddət deməkdir. Onda biz e, birinci elementə baxsaq görürük ki, 60 ka sonra e, ee, ilkin nüvelerinin yarısı parçalamaya məruz kalıb. Deməli, bir element için yarım çevirme periodu T1 beraber 6 sutka olur. İki element için ise 2 sutka olacak. Deməli, 2 sutka sonra yarısı parçalamaya məruz kalıb. Onda bizden de T2 bölünsün T1 nisbətini soruşur. Yazırıq, deməli, 2 bölünsün 6 O da 3/1 olar. Doğru cavab deməli D variantı. Yani. Sonra 54 nömrəli testə baxaq. Hesablama tipli test tapşırığıdır. Çevrilmiş radioaktiv nüvələrin sayını zamandan asılı ee qrafiki vermişdir. Nüvələrin yarım çevrilmə periodunu məyyən edin sualı qoyulub. E, delta n bərabərdir n0 vurulsun 1 - 2 üstü mənfi kiçik t bölünsün böyük t düsturuna müraciət etməliyik. E, delta n. Deməli 24 gün sonra ilkin növbənin 8də 7-si qalıbsa, deməli 8də 1-i Mm hə. -hmm. 8də 7-sitsə, mm hə, -hmm, n0 mm hə. -hmm. Onda yazırıq, deməli delta n-in yerinə 8də 1 n0 n0 1 - 2 üstü -24 yazırıq kiçik t-nin yerinə de, n0 Hı -hı. delta n üzrə sam delta n-i yerinə 8də 7 yazaraq indi buru açanda burada e, n0 olacaq deməli çıxanda 8də 1 n0-lar ixtisar gedir bərabərdir 2 üstə mə b 24 bölünsün t bu 8də 1 idi biz Ya zəbirik 2 üstü -3 kimi -3 = -24 bölünsün t. t 24-ü 3-ə böləndə 8. Demək, yarımçılma periyodu olacaq 8 gün. Doğru cavab B variantı. 55 nömrəli testə baxaq. Eçirməmiş radaktiv növlərin sayının Burada 54'te çevrilmiştir de 55'te çevrilmemiş radyoaktif nüvelerin sayını zamandan aslı kırak vermiş elementin yarım çevirme periyodunu hesaplanması talep olunur. N beraber N0 burası 2 üstü mevbi küçük T bölünsün T müracaat edelim. Burada e, ee, çevrilmemiş 8'de 1 12 saat sonra 2 üstü 8'de 1'i kalır. Deməli 1/8 n0 = n0 * 2 ^ -p neçə saat sonra 12 saat sonra n0-lar ixtisar gedir. 1/8-i biz 2 ^ -3 kimi yazsa -3 = -12 / t. Onda t = 4 saat olacaq. Test tapşırığın cavabı A variantı. 57 nömrəli testə baxaq. Redüktiv alfa çevrilməyə məruz qalan atom nüvəsində hansı dəyişiklik baş verir? Demə, alfa deməli helium 2 4 nüvələridir. Alfa çevrilməyə məruz qalıbsa protonların sayı 2 vahid, neytronların sayı 2 vahid, yəni kütlədə 4 vahid azalır. Element mendelev cədvəlinin əvvəlinə doğru iki xana yerini dəyişdirir. Nüvənin yük ədədi 2 vahid artırır. Nüvənin kütlə ədədi 4 vahid azalır. Nüvə 2 proton itirir. Bə 2 ilə 3 doğrudur demə 57-də doğru cavab 2-nə 3 C variantında göstərdim. 59 nömrəli testə baxaq. Radiktləb an fikirmən məruz qalan atom nüvəsində hansı dəyişiklik baş verir? Yəni sual eynidir. Nüvə 2 neytron itirir. Nüvənin yük ədədi 2 vahid azalır. E, Nüvənin kütlə ədədi 4 vahid artır. Bu tip testlər çox asan test tapşırıqları sayılır, amma artır, azalır o sözlərə diqqət etmək lazımdır. İmtahanı gedəndə o sözlər altına xətt çəksəniz ə e, daha yaxşı olar. Deməli, nüvə 2 neytron itirir, bir doğrudur və e, ikinci nüvənin yük ədədi 2 vahid azalır. A variant. Yenə izahat 57 nömrəli test tapşırığında olduğu kimidir. 61 Demək Nüvəsinin deməli yükü 86, yəni protonların sayı, kütlə ədədi 219. Yəni nüvələrin sayı 219, 2 arpa və 2 betdir. Çevrilməsinə sonra alınan elementin nüvəsinin z yükünü və a kütlə ədədini müəyyən edim. Əvvəlcə biz kütlə ədədinə görə hərəkət etsəydik daha yaxşı olardı. Niyə? Çünki beta çərilmə zaman kütlə ədədi dəyişmir. 2 alfa çərilmə zamanı isə, eee, deməli kütlə ədədi 1 alfa çərilmə zamanı 4 vahid azaldığından 2 alfa çərilmə zamanı 8 vahid azalacaq. Onda 219-dan çıxırıq 8, olacaq kütlə ədədi 211. Kütlə ədədi deməli 211 olmalı idi. Eh, Planada 211 olan cavab burada yalnız B variantı. Demə 61-də doğru cavab deməli B yaza bilərk. Am bir də yükü necə dəyişdinə baxaq. Deməli, r artı çərilmə zamanı yükü 2 vahid azalır. 2 artı çərilmə zamanı isə 4 vahid azalır. -4 yazaq bunu. B artı çərilmə zamanı isə 1 vahid bitə mənfi çevirmə zamanı 1 vahid artır. 2 bitə çevirmə zamanı isə onda 2 vahid artacaq. Onda deməli 2 vahid azalmalıdır. 86dirsə olmalıdır 84. Bu da B variantıdır. Bəli, doğru cavab. Növbəti test tapşırığımız 63'dür. Deməli 91231 izotopu çevrilib, deməli 88 223 izotopuna. Bu zaman baş verir hansı çevirmələr? Deməli, burada görürük ki, həm cavablarda həm arpa çevirməsi var, həm də bet də çevirməsi. Yeni bayaq ki testdə olduğu kimi Ətir ki, betə çərmə zamanı kütlə ədədi dəyişmir. Baxaq görə kütlə ədədi neçə vahid dəyişir? 231 - 223 o da bərabərdir 8. Deməli, 8 vahid azalıb kütlə ədədi. 8 vahid azalıbsa, bu 2 arpa çərməsi demək. Çünki 1 arpa çərmə zamanı 4 vahid azalırsa, 2 arpa çərməsi zamanı 8 vahid azalmal. 2 çarpı çevrilməsi, demək A-nı D variantları deyim. İndi yüke baxaq. Yük 91 - 88 o da bərabərdir 3. Yükü isə 3 vahid azalıb. E... Yükü bir arpa çevirme zamanı yükü 2 vahit azalmalı. İki arpa çevirme zamanı 4 vahit azalıp. Ama burada üç vahit azalıpsa bir de bir de menfi çevirmesi baş verip ki sonra yükü bir vahit artıp da dört vahit azalıp bir vahit azal artıp onda 3 vahit azalmış olur. 2 arpa bir de menfi çevirme zamanı bu hadise baş verilme. Doğru cevap e, C variantı. Növbəti test sualına baxaq. 64 nömrəli test tapında sual belə qoyulub. Radyaktiv şüalanma zamanı 3 alfa və 2 beta mənfi zərrəciyik buraxılır. Nüvədəki neytronların sayı nə qədər azalmışdır? 3 alfa, yəni 1 alfa çərmə zamanı e, e, neytronların sayı 2 vahid azalır. Onda 3 alfa çərmə zamanı 6 vahid azalmalıdır. Beta çevrilmesinin ne olduğunu bilsək, beta çevrilmə zaman neytronların necə dəyişdiyini bilərik. Beta çevrilmə zamanı, daha doğrusu beta mənfi çevrilmə zamanı nüvədəki neytronlardan biri protona və elektrona çevrilir və elektron nüvəni tərk edir. Deməli, bir beta çevrilmə zamanı nüvədən bir neytron azalır, 2 beta çevrilmə zamanı isə 2 də nə e neytron azalmış olur növbədən. E, Deməli, 3 alfa çərimə zaman neytronların sayı 6 vahid azalır. 2 beta mənfi çərimə zamanı isə 2 vahid azalır. Toplamda 8 vahid azalır. Deməli, doğru cavab E variantı. 65 Radiyaktiv şüalanın 2 alfa və 1 beta mənfi zərrəciq buran nüvədəki neytronların sayı nə qədər azalmışdır? Yenə 64 nömrəli test tapşırığı kimi. 2 alfa çevirmə zamanı e, hər dəfə 2 də vahid azaldığından 4 vahid azalır və 1 beta mənfi çevirmə zamanı isə 1 dənə azalır. Toplamda 4^1 = 5 vahid azalır ki, doğru cavab 65-də D variantı olacaq. Nömrə 67 nömrəli testə baxırıq. Parçalanmamış radioaktiv nüvələrin nisbi sayının zamanın aslı qrafiki verilmişdir. 20 saatdan sonra radioaktiv nüvələrin hansı hissəsi parçalanmamış qalar? Deməli, biz əgər qrafikə baxsaq, görürük ki, 5 saat sonra ilkin nüvələrin 1/2-i qalır. Və buradan nəticə çıxır ki, yarımkəlmə periodu 5 saatdır. Sonra, eee n bölünsün n0 bərabərdir 2 üsstü -x kiçik t bölünsün böyük t yazabilirik. düsturdan bu da iki üstü menfi t e, bize 20 saat sonra değil. Yarım çömür periyodunu takmış grafikten 5. O da ben 2 üstü menfi 4. Bu da ne demekti? 16'da 1. Yani doğru cevap B varandı. Yani. 69 numaralı test E'ler ve dairelerine aitti. tədurs 52 və dairələr vasitəsilə aparılışdırma. Da, beta şualanma. Bu isə qanma şualanmadır. Suallara baxaq. Yük ədədi 1 vahid azalır. Eee, beta burada deməli mənfi işarəsi qoyulmadığına görə bu beta müsbət şualanma deməkdir. Beta menfi şualamadan bayağı ki testlerde dedik. Yük bir vahit artır. Beta müsbət şualamada yük ededi bir vahit artır. Bir daireye aitti. Kütle ededi değişmir. E, bu her ikisine aitti. Beta çevirme zamanı da gamma çevirme zamanında kütle ededi değişmir. Yük ededi değişmir. Bu gamma şualamaya aitti. Yüksüz kampanyent 4. Elimiyet dövrü sistemin başka elimiyetine çevrilmir. E, bu gamma şualamaya aitti. Ve elimiyet dövrü sistemin bir hana sonraki elimiyetine çevrilir. 5. E, e, Beter misbet çevrimine aitti. 1, 5, 2, 3, 4 doğru cevap A'ya geldi. 71 nömrəli testdə eylir vendaylarla aiddir. Arpa çevirmə, betdə mənfi çevirmə indi yeni nüvə yaranır. Deməli, e, arpa çevirmə və betdə çevirmə, betdə mənfi çevirmə hər ikisində yeni nüvə yaranır, bəli. Nüvənin yük ədədi azalır. E bu alfa çərilməyə aiddir. Nüvənin kütlə ədədi dəyişmir, bu beta çərilməyə aiddir. Və nüvədəki neytronlarsa 2 buad azalır, bu alfa çərilməyə aiddir. 2 4 1 3 bu da C variantıdır. 73 nömrəli test tapşırığına baxırıq. Hansı ifadələr alfa çərilmə üçün doğrudur? E, yeni nəzəriyyədən bilməliyik, arpeçermə zamanı yükü ikibahadə azalır, kütlə ədədi 4 vahid azalır və e, element mendiliv cədvəlinin əvvəlinə doğru iki xana yerini dəyişdirir. İndi baxaq, burada bəndlərdə nə göstərilib. E, Nüvənin yükü elementar yük vahidi qədər artır, yanlış. Nüvənin yükü elementar yük vahidi qədər azalır, doğru. Nüvənin kütləsi 2 atom kütlə vahidi qədər azalır. Nüvənin kütləsi 4 atom kütlə vahidi qədər azalır. Doğru. 4-cü. Mendeleyev cədvəlinin əvvəlinə doğru 4 xana sürüşür. Yanlış. Element Mendeleyev cədvəlinin əvvəlinə doğru 2 xana sürüşür. Doğru. 2 4 6 bəndlər doğrudur. 75 nömrəli testə baxaq. Gəlmə şoğalar üçün hansı Müddəalar doğrudur. Yəni nəzəri sıla bir rəqamlı şa elektrik mühit dalğasıdır. E, yüksüz komponentidir. E, Maqnit və elektriksa meyl etmir. Bunları biliriksə onda çox rahatlıqla cəlbini tapa bilər. Elektromagnit dalğası demə 1 doğru, müsbət yüklü yanlış, maqnisa meylidir yanlış. Maqnisa meyl etmir, doğru. Elektrik yükünə malik deyil ə e, doğru 1 4 5 doğru deyil ona görə də meyil etmir 77 nömrəli testə baxırıq Deməli 29 64 izotopunu beta-dan mənfi çərilməz zamanı alınan elementin nüvəsində olan neytronların sayını hesablayım. Beta mənfi çərilmə zamanı, deməli, yükü 1 vahid artır, kütlə ədədi dəyişmirdi. E, niyə yükü 1 vahid artırdı? E, Nüvədəki neytronlardan biri protona və elektrona çevrildiyi üçün. İndi baxaq biz əvvəlcə bu izotopun nüvəsində neçə dənə neytron, e, validirmiş. 64 - 29 o da bərabərdir 35. Mə, 35 dənə neytron valide. Beta mənfi çərmə zamanı isə nüvəsindəki bir neytron çevrilməyə məruz qaldığından 35 - 1 = 34 olacaq bu test tapşırığının cavabı. Demək 79 nömrəli test tapşırığına baxırıq. 60 stuka ərzində aktivliyi 8 dəfə azalan aktivlin düsturu evə ki test tapşırığına məhd köçəlmişdik test. 8 dəfə azalan Buradan asıllar ixtisar gedir. 8-də 1-i biz yazırıq 2 üstdü -3 kimi 2 üstdü -60 bölünsün 3. Əsaslar eyni olduğuna əsasları atırıq biz. Ordandan da t = 60 bölünsün 3 = 20 üstü olacaq test tapşırığımızın cavabı. Növbəti 61 nömrəli testə baxırıq. Radyaktiv elementin yarımçırılma periodu 4 gündür. Neçə sutka ərzində bu elementin verilmiş sayda 8də 7 hissəsi çevrilməyə məruz qalardı. 8də 7-si çevrilməyə məruz qalıbsa, onda 8də 1-i qalmış olur əni e, yerinə biz 8də 1 n0 yazırıq kiçik t bölünsün böyük t yerinə 4 n0lar ixtisar gedir 8-i əvvəlki testdə oldu 2 üstü m plus yazırıq mənfi t bölünsün 4 əsasları yerinə əsasları atırıq biz t bölünsün mənfi də hər kəsə mənfi oldu mənfiləri də atsaq t bərabərdir 12 üstkə olacaq test tapşırığının cavabı cavabı üstkalarla istə. Cavab 12 yazırıq. Çünki burada üstkalarla yazdıbsa cavaba üstkə sözünü yazmaya ehtiyac yoxdur. 83 nömrəli test tapşırığın sual belədir. Preparatdakı alfa radektiv niyə ilə başlanğıc sayı n sayıdmalı 2 vurusun 10 13 üstü 13-ə bərabərdir t = 2t zaman fasiləsini perpendikulyar tərk edən arpa hissəciklə ümmi yükünü mikroklonlarla hesablanması tələb olunur. Və e də 1.6 * 10^-19 klon de elementar yük. Deməli, e, əslində şifahi bilməliyik ki, biz t = 2t, yəni yarım çevrilmə periodunun 2 mislində ilkin nüvələrin sayı e, dört defa azalır. E, ama yine düstüre e, yazıp etraflı izahat vermek istedim. Delta in beraberdir. E, in sıfır burası bir çıksın iki üstü mevbi küçük t büyük t beraberdir. n sıfır 1 bir çıkılsın iki üstü mevfi küçük t'ni yerine biz 2 t yazsak beraberdir n sıfır bir çıkılsın iki üstü mevfi iki bu da dörtte üç n sıfır demekti. n sıfır da verilip bize. 2, demə 4 də 3-ü vururuq biz e, 2 vurulsun 10 13 üstü 13-ə o da olur 1.5 vurulsun 10 üstü 13. 13. Deməli T bərabər 2T müddətindən sonra ilkin nüvələri də deməli e, 1.5 vurulsun 10 üstü 13, 13 e, alfa zərcəci tərk edir. E, və biz də bilirik ki E, hər bir alfa zərrəci helium 2 4 nüvəsindən ibarətdir. Bu o deməkdir ki, bu qədər alfa nüvəsi tərk elibsə, hər nüvədə 2 dənə proton olduğundan 2 vurulsun 1.5 vurulsun 10 üstü 13, yəni 3 vurulsun 10 üstü 13 proton tərk etmiş. olduğu nüveni. Bize de yükünü hesablıyor. Yükü Q e, beraber en y düsturuyla hesablıyoruz. 13. 7, 1 tam 6 vurulsun. 10 üstü menfi 19 olduğundan. Bu da 4 tam 8 vurulsun. 10 üstü menfi 6 kulon olacak. Bizden ise mikro kulonlarla cevabı talep olduğundan. 10 üstü menfi 6 mikro kulon. əvəz elədiyindən cavabımız 4.8 olur. Cavabı deməli 4.8 yazırıq. Əgər 13-ü mənfi 6-nı yazsaq yanlış olacaq cavabımız. Demək cavab 4.8. Növbəti 85 nömrəli testə baxaq. Uyğunluğunu müəyyən edin deyir. Radyektiv elementin yarımçılma periodu T olarsa, radektiv nübələrin sayı necə dəyişər? 1. T bərabər T müddətində Ee, yani bu düstüre en beraber en sıfır e, vurulsun ikiz mevfi küçük t büyük t düsturunda küçük t'nin yerine t yazsa görür ki iki defa azalar Demek yani bire e, düz gelir a variantı ikiye e, t beraber iki t müddetinde dört defa azalır ikiye b üçe de dört t müddetinde yani burada T'nin yerine 4T'ye yazsa 2 üstü 4. O da 16'da 1 demektir. Yani 16 defa azalar. 86 sonuncu testte de izahat vererek. Ee, yine burada da hemen e, en beraberdir değil. En sıfır. Vurursun, 2 üstü MHP. Küçük T bölünsün. Büyük T üstüne müracaat edirik 85'de olduğu kimi 3 Bəzi şagirdlərimiz e, izahatı ətraflı vermədiyindən narazıdır. Bəzi şagirdlər uzun izahat verildiyindən narazıdır. Yəni heç vaxt e, hamısını e, qənaət etmək mümkün deyil, amma bunlar yeni deyirəm. Əgər bu düstur mahiyyətini anlayırsansə, buna bir də yazılı 1 2 3 üçün hər birini yazılı yazma ehtiyac yoxdur. Yəni 85-in tərsisidir bu. Burada e, t müddətə görə biz e, Bu sistem burada 85 də T müddətinə görə neçə dəfə azaldığını tapırdıq. İndi tərsin neçə dəfə azalır e, T bərabər hansı müddətdə? 2 dəfə azalırsa deməli yenə 1A variantı düz gəlir. Sonra 8 dəfə azalırsa yenə bu düsturdə e, 8 dəfə az. Burada T-nin yerinə biz 3T yazsa 2 üssü -3 olurdu 8-də 1 deməkdir. Deməli e, 8 3 T müddetinde C varyantı düz gelir C bendi 16 defa o da e, küçük T 4 T olarsa D varyantı demeli 1'e A 2'ye C 3'e D e, Mən el gəl ki e, 5 izahat verdim Test tapışıqlarına Özünüzü yaxşı baxın Önemli olan siz siz Yorumlarda fikirlərinizi bildirebilirsiniz. bilərsiniz e, Necə düşünürsünüz elə Sağ olun Təşəkkür edin izlediğine göre